Hər vaxtınız xeyir olsun, kanalımızın dəyərli izləyiciləri. Bu videomuzda sizə satışa çıxmış 2 otaqdan 3 otağa düzəlmə, tam əşyalı mənzili təqdim edəcəm. Mənzilimiz yerləşir Yeni Yasamalda, Albal uşaq bağçasının yanında, 16 mərtəbəli binanın 6-cı mərtəbəsində. 92 kvadrat metr ölçə malikdir, 2 otaqdan 3 otağa düzəlmədir. Ətraflı təqdimata keçməzdən öncə videonu bəyənib kanala abunə olmağınızı xahiş olunur. Siz bizə abunə olaraq dəstək olub, olar, biz də satışlar mənzilləri çəkib sizə təqdim edirik. Gördüyünüz mənzilimizin giriş 홀 hissəsidir. Sağ tərəfdə sanitari qovşaq, bir otaq, ikinci otaq, mətbəx və uşaq otağımız yerləşir. İndi isə bunları hamısını ayrı-ayrılıqda sizə təqdim edim. Başlayaq mətbəximizdən ətraflı təqdimatla. Mənzilimizin mətbəxi yerində qalır. Birbaşa çölə pəncərəsi var. Geniş ölçüyə malik mətbəximiz var. Mənzilin elektronika çıxmaq şərti ilə qalan bütün əşyalar qiymətinə daxildir. Qiyməti şərt bölməsində qeyd olunacaqdır. Burdan mənzilimizin eyvanına çıxışı var. Kombi sistemi çəkilib, radiatorlarımız quraşdırılıb yaşağa tam hazırdır, bəzətdədir. Mənzilimizin mətbəx hissəsi kifayət qədər böyük ölçüyə malik mətbəx var. Məsbəximizdə televizor qoymaq üçün yerlər də var. Təkrar hall hissəmizi təqdim edirəm sizə. Burda mənzilimizin bir otağı yerləşir. Yəni bu və bundan sonra təqdim edəcəyim otaqların ölçüsü Demək olar ki, eynidir. Bu biraz otaqdan balacadır. Mənzil sahibi qonaq otağı kimi buranı istifadə edir, amma yerini dəyişmək də olar. Bura qonaq otağımız, birbaşa çölə pəncərəsi var. Bura isə mənzil sahibi yataq otağı kimi istifadə edir, amma dəyişib qonaq otağında bura keçmək olar. Buranın ölçüsü o biri otaqdan biraz böyükdür. Burdan eyvana çıxışımız da var. Ümumilikdə mənzilimizdə 2 ədəd eyvanımız var. Mənzilin qazı, suyu, işığı daimidir. Sənəd çıxarışdır. Gördüyünüz əşyaların hamısı mənzilin qiymətinə daxildir. Mənzil bazar qiymətindən aşağı qiymətə satışı çıxarılmışdır. Açarı bizdədir, istənilə baxmaq mümkündür. Mənzilə baxıldıqdan sonra təbii ki, qiymətlə pazarlıq olunacaqdır. İndi isə uşaq otağını və sanitar qovşağını sizə təqdim edirəm. bu mənzilimizə uşaq otağı yerləşir. Uşaq otağı da kifayət qədər böyük ölçüyə malikdir. Yəni əşyalar, krovat, şkaf falan hamısı yerləşir. Burada havalandırma sistemimiz var. Radiator alınmış, quraşdırılmışdır. Sadəcə əşyaları və 1-2 e, mebelləri götürüb yaşamaq mümkündür. Mənzil sahibi burada yaşamadığı üçün mənzili təhvil verilmə vaxtında heç bir problem olmayacaq. Yaşayışlı evlərdə mənzili təhvil verilmə vaxtında bir ay ev yəni evdə yaşadığı üçün bəzi problemlər çıxır. O burada mənzili aldız, səhər günü, kösür günü yaşayım. Sanitari qovşanlarımız bütün aksessuarlar təmin olunmuşdur. Bir daha mənzil haqqında ümum məlumatı qeyd edim. Mənzilimiz yerləşir. Yeni yasamalı, Albalı şağbaçası yanında. 16 mərtəbəli binanın 6-cı mərtəbəsində 2 otaqdan 3 otağa düzəlmədir. 92 kvadrat metr ölçüyə malikdir. Mənzil əşyalı satılır. Qiymət şərh bölməsində qeyd olunacaqdır. Mənzilin açarı bizdədir. İstənilən vaxt baxmaq mümkündür. Qiymətlər razılaşmağa olacaqdır. Siz də çatışda mənziliniz varsa, buyurub prezent edə bilərsiniz. Həm video çəklişini, həm də satışını təşkil edə bilərik. Videonu bəyənib kanala abunə olmağı unutmayın.